Realda siz hazırda Cəbrayıl rayonunun girişindəyik, Cücük Məcalı kəndi ərazisində. Həmçinin fonda gördüyünüz bu ərazi tut bağları ərazisidir, səhv eləmirəmsə. Firdosi müəllim, ərazi çox böyük bir ərazi olub və tut ağacları olub, həmçinin digər sərvətlərimiz olub. Burada talanan ən çox sərvətlərimiz nələrdir? İstəyərək ona açıqlıq gətirəsiz. Təbii ki, burada talanmayan sərvət demək olar ki, qalmıyor. Nə var, hamısını talayıblar. Onların əlindən nə gəlib, hamısını eləyiblər. Bu gördüyünüz bu ərazi 12 hektar ərazi olub. Bu 70-ci illərin axırlarında Azərbaycanda baramaçılığın inkişafı ilə bağlı salınmış böyük bir tut ərazisidir, tut ağaclarıdır. Görürsünüz, bir dənə ağac yoxdur. Bu ərazi həm qırıblar, eyni zamanda bu ərazilər dəfələrlə yanğına məruz qalıblar. 30 il müddətinə, ilkin bizim vizual müşahidələrimiz göstərir, 100 min hektardan çox ərazi yandırılmışdır. Təbii ki, bu başlanğıcda gördüyünüzdür. Bu cür əfsuslar olsun ki, acı səhnələr hələ qabaqda bizi gözləyir. Yəni, burada bu təbiətdən, sanki bunlar təbiətin ümumiyyətlə bəşəriyyətə qənim kəsilən ünsürlərdir, zatlardır. Və budur da bunların. Dünya ictimaiyyəti baxsın da, baxsın bu vandalların törətdiyi vəhşiliklər nədir. Bu bütövlükdə təkcə Azərbaycanın ekologiyasına yox, bütövlükdə regionun, bəşəriyyətin ekologiyasına vurmuş sağalmaz yaradır. Və bu beynəlxalq ekspertlər, hansı da danışırlar geniş bol, gəlsinlər baxsın öz gözlərindən görsünlər nə faciə yaşadıblar bu regionun ekologiyasına. Təşəkkür edirik. Qeyd edim ki, bizim səfərimiz Cəbrayıl və Qubadlı rayonlar ərazisinədir. Burada dayanmaqda da məqsəd, fonda gördüyünüz keçmiş təbii ki, bir 30 il bundan öncə çox sıx şəkildə tut ağaclarının olduğu ərazidir. Firdosi müəllim də çox geniş qeyd elədi, ancaq hal-hazırda həmin ərazi minalanıb və dəfələrlə yandırılıb. Səfərimiz barədə ətraflı məlumatları təbii ki, irəliyən saatlarda alacaqsınız hələlik.